Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda bank müdiri faciəvi şəkildə öldü. Azərbaycanda fəaliyyət göstərən banklardan birinin filial müdiri faciəvi şəkildə ölüb. Mətbuat Azın məlumatına görə, hadisə Cəbrayıl rayonunun Fığanlı kəndi ərazisində baş verib. 1985-ci il təvəllüdlü Səbuhi Nəsrullayevin olduğu Mitsubishi markalı avtomobil qəzaya uğrayıb. Hadisə nəticəsində S. Nəsrullayev aldığı xəsarətlərdən keçinib. Məlumata görə, ictimai fəal kimi tanınan S. Nəsrullayev uzun müddət Bakıdakı banklardan birinin filial müdiri kimi çalışıb.